Hər kəsə salam, kanalıma xoş gəldiniz. Yepyeni bir video ilə yenə sizlərliyiz. Tuzaq dizisinin baş rol oyunçusu Vinci Sural'dan yepyeni görüntülər gəldi. Vinci Sural bir-birindən gözəl görüntülərini Instagram hesabından hayranları ilə paylaşdı. Həmin görüntülər izləyicilərin marağına səbəb oldu. Paylaşımı qısa zaman ərzində çox sayda bəyəni və şərh gəldi. Sözü gedən fotoları təqdim edirik. Buyurun, izləyin.